Məşhurlar yadda qalmaq üçün hər cür üsula əl atırlar. Bu üsullar arasında qalmaqallar, kliplərlə yanaşı ulduzların ən maraqlı və qeyri-adi fotosesiyaları da var. Beləliklə, plus minus indi sizə dünya və yerli ulduzların yadda qalan fotosesiyalarını təqdim edir. Başlayaq xarici məşhurlardan. Pop divası Madonna özünün yeni MDNW albumu üçün Mert Alasa ve Marcus Pigotta'ya şekiller çektirir. Madonna məhz bu albumu ile dünya turnesine çıkıp ve 300 milyon konsertten 75 milyon ise fanat atributlarından gelir elde edip. Madonna konsertinin yayımından ve geyimlerinin satışından 500 milyon dolar kazanmak fikrindedir. Nicki Minaj isə Complex Magazine jurnalı üçün qeyri-adi və təkrarsız fotosesiya edib. Mən heç kimin etmədiyini etmək istəyirəm deyərək rəngarəng və maraqlı fotolar çəkdirib. Bu ilin yayına öz damğasını vuran isə Türk pop divası Ajda Pekkanın çimərli kolleksiyası oldu. 18 dəfə plastik əməliyyat olunan super ulduzun fotolarına heç bir kompüter müdaxiləsi olmayıb. Yerli şov biznesin divası Aygün Kazımova da bu formada fotosesiyaları ilə Ajda Pekkandan heç də geri qalmır. R&B üsluba, rahat hərəkət edə biləcəyi geyimlərə üstünlük verən Beyoncé bu dəfə Harper's Bazaar jurnalı üçün çox glamur bir obraz yaradıb. Onun geyim və bəzək əşyaları Dior, Armani, Lanvin və Azaro'dandır. Extravagant ve maraqlı geyimleriyle fərqlənən 24 yaşlı R&B ifaçısı Rihanna Glamour jurnalı için əsr glamour tərzdə göründü. Onun əynində Dolce & Gabbana, Marc Jacobs, Givenchy, Vionet ve Mui Mui kimi brendlerden olan geyimler var. Eurovision 2011 təmsilçimiz Nigar Cemal yerli jurnallardan biri üçün fotolar çəkdirib. Fotoların müəllifi Orxan Aslanovdur. Onu da qeyd edək ki, bu fotosesiya onların ilk işi deyil. Nigar Avropada işıq üzü görən Play With Me albumu üçün də Orxana müraciət edib. Bu dəfəki fotosesiyada isə Nigar Cemal 50-60-cı illərin kino obrazlarını yaradıb. Nigar Cemalı Brigitte Bardot, Sophie Loren, Audrey Hepburn kimi kino ulduzlar ruhlandırıb. Deyilənə görə yerli şov biznesdəki müğənnilərin fotosesiyalarını etməkdə məşhurlaşan Orxan Aslanov fotoları 2500 manatdan başlayan qiymətlərlə çəkir. Bir maraqlı fotosesiya isə model Züleyxa Akçurina'dan gəldi. İkinci dəfə ana olan Züleyxa bu fotosesiyada glamur bir obrazda fotokamera qarşısına keçdi. Yerli jurnallardan biri üçün çəkilən fotoların müəllifi Həbib Səmədovdur. Gənc müğənni Safura Əlizadə isə glamurla yırtıcılığı birləşdirən orijinal fotosesiya etdi. Ceyhun İbrahimoğlunun müəllifi olduğu fotolarda Safura Əlizadə qeyri-adi tərzdə yırtıcı pələng obrazında göründü. Zərifliklə rəhimsizliyi bir araya gətirən müğənni bu fotosesiyaları ilə hər kəsin marağına səbəb oldu. Like soldiers not afraid.
Eurovision 2012 təmsilçimiz Səbinə Babayeva da fotosesiya üçün fotokamera önünə keçdi. Yerli jurnallardan biri üçün edilən fotosesiyada Səbinə Babayeva iki geyimlə və glamur obrazı ilə uğurlu fotosesiya edib. Roza Zərgərli də öz maraqlı fotosesiyaları ilə gündəmdə qalmağı bacarır. Onun son fotosesiyalarından biri də vamp qadın obrazında çəkdirdiyi fotolarıdır. Fotosesiyanın qiymətinə gəldiyi də isə Roza Zərgərli bu qiyməti gizli saxladı. Məşhurlar atdıqları hər addımla maraqlı olduğu kimi fotoları ilə də sevənlərinə çox maraqlıdır. Xüsusilə bu fotolar qeyri-adi və orijinal olduğu halda diqqət çəkmək çətin deyil. Elə bizim də diqqətimizi çəkən məhz bu oldu.